Bakıdakı yani konsertler, tədbirlər. Ona göre çok zaman bize görürsün ki olur insanlar var müraciət edəndə zaman tapa bilmirik. Həqiqətən onlardan üzr xahiş edirəm. Ama inşallah olar zaman olar. Daha çox üstünlük veren Səlim. Görəsən Natiq Ritm qrupundan sonra başqa kimlərləsə duet planlayır? Natiq Ritm qrupunu ifa eləyə-eləyə gedib başqa sonra kimlərləsə dostlarımızdır hamısı. Yəni birdən-birə yuxarı təbəqənə gəlib birdən-birə aşağı yox da. Yəni mən olanı deyirəm Natiq. Səlim, mən biz uşaqlıq dostuyuq və doğrudan Səlim dostluğa görə deyil, bu sənətə görədir bizim bir yerdə olmalı. Səlimin ritmi çok güzeldi, çok güçlüydü hakikaten. Səhnədə möhtəşəm ifa və performans nümayiş etdirən Natiq Ritm və əlinə gah skripka, gah da kamança alan Səlim Abbasov tamaşaçılara unudulmaz anlar yaşatdılar. Uğurlarınız davamlı olsun. Aşıq mübarizə vəzifə verildi. Aşıq bundan sonra bir mədəniyyət işçisi kimi də fəaliyyət göstərəcək. Aşıq mübarizdən yeni xəbər var. Aşığa Azərbaycan Beynəlxalq Diaspora Cəmiyyətinin Mədəniyyət Şöbəsinin rəhbəri vəzifəsi həvalə olundu. Sağ olsun İsmail müəllim, Alex müəllim sağ olsun. Çox iyi. Mənə belə bir vəzifə veriblər. İnşallah öhdəsindən gələrəm. Azərbaycanda və Azərbaycandan kənarda tanınmış ictimai siyasi xadimlərin, mədəniyyət insanlarının diaspora fəaliyyətində dəstək verməsi çox önəmlidir. Və beləliklə bizim də Beynəlxalq Diaspora Mərkəzi Mədəniyyət Departamenti rəhbəri kimi Mübariz müəllimin bugünkü rəhbərliyi altında keçirdiyi tədbir, mədəni tədbir. Bəli, bu vəzifə ona təbii ki həval olundu və bu vəzifənin o çox gözəl özünə öz orijinallığı ilə, özünə öz deyək də belə ruhuna, elinə, obasına, öz daxilindəki o milli vətənpərvər hisslərinə uyğun olaraq o çox yüksək səviyyədə həyata keçirir. Baxın, bugün təşkil etdiyimiz tədbirdə 3 ölkənin səfiri iştirak edirdi. Balaca bir mədəni ictimai tədbirdə 3 ölkənin səfiri iştirak edirdi. Bir neçə millət vəkilləri, tanınmış ictimai siyasi xadimlər, diaspora rəhbərləri İsveçdən, İsraildən, Rusiyadan, Türkiyədən olan nümayəndələr və bir də onu göstərir ki, ulu öndərin ruhu bizimlədir, ulu öndərin başladığı bu diaspora fəaliyyətini biz davam elətdiririk. Mərasimdə diaspora cəmiyyəti bir neçə mükafat da təqdim etdi. Mədəniyyət və Turizm Nazirinin nümayəndəsi deməli Həşimov Mübarizə diplomu verir. Azərbaycan mədəniyyətinin təbliğ və inkişaf etdirilməsində göstərdiyi xidmətlərə görə Həşimov Mübariz. Bayram bayrama qarşı bütün bunun hamısını təbrik edirəm, uzun ömür. Əsas mübariz qardaşıma da bu uğurlarda yenə uğurlar diləyirəm. Gün o gün olsun, bundan da böyük adlara layiq olsun. Təbrik edirəm bütün Azərbaycan xalqın ki, bugün bayram bayrama qaçıb. Mübarizi təbrik edirik. O gün olsun ki, vəzifəsi biraz da artsın. Eşq olsun, uğurlar ona. Mübariz bəy, bir daha sizi təbrik edirik. İnanırıq ki, sizə həvalə olunan bu vəzifənin öhdəsindən layiqincə gələrək layiqli işlər görəcəksiniz. Bəstəkar Bəbir və Ülviyə Bəbirlilər məşhur müğənnilərlə az yaşlı ifaçıları bir araya gətirdilər. Meydana maraqlı duetlər çıxdı. Kimin kimlə duet oxuduğunu indiki süjetimizdən biləcəksiniz. Bəstəkarlar Ülviyə və Bəbir Bəbirlilər maraqlı bir layihəyə imza attılar. Artıq ikinci dəfə təşkil etdikləri bu Mənəm layihəsini təqdim elədilər. Müzik
Keçen biz artık bu mənim layihəsini etdik. Orada uşaqların solo ifalarıydı. Albumun təqdimatı da həm məhz bu məkanda oldu. Bu il artık biz bu mənəmi genişləndirdik. 11 ulduzumuz var bizim burada və balaca ulduzlarımıza dəstək olmağa gəldilər. Sağ olsunlar ki, bizi tək olmadılar layihədə. Proyekti təşkil edən Ülviyə xanımla Bəbir bəyəm. Minnətdaram. Həm özləri zövqlüdür, həm musiqi zövqləri maraqlı musiqiyə doğru addımlayırlar. Doğrudan da çox yaxşıdır, mən sevinirəm. Ona görə bugün burada hamımızın yığışmağımızın səbəbi odur ki, uşaqlara dəstək olaq. Layihədə bəstəkarlara dəstək olan müğənnilərdən fərqli olaraq boyun qaçıranlar da olub. Təbii ki, müğənnilərimiz də çox məşğul olurlar hər biri. O baxımdan bəziləri oldu ki, iştirak edə bilmədi. Bir neçə ifaçımız oldu ki, adlarını çəkmək əməkdar artistlərimizdən, xalq artistlərimizdən oldu ki, söz verdilər. Amma layihəyə laqeydsiz yanaşdıqlarına görə biz onları layihədən uzaqlaşdırdıq. Mavi göllərdən izlər var. Bizim istedadımızı kəşf edən insanlar bizi dəstək olublar və o gün gəlib ki, artıq biz də belə şeylər etməliyik. Mən çox şadam, özümə əla hiss edirəm. Çox sevinirəm ki, məhz bu xanımla mən bir gün oxuyacağım. Çox maraqlı bir xanımdır, iddialı olan bir xanımdır, həyatında məqsəd qoyan bir xanımdır. Səmir xanımla işləmək mənə çox xoş oldu, çox gözəl vaxtlar keçirdi. Çox şadam ki, məhz Səmir xanımla oxudum. Geri gəlmişkən sözlərin hamısı da Ruhiyyə xanıma məxsusdur, Ruhiyyə Rüstəmova. Bu da 4 yaşlı, ən balaca iştirakçımızdır. Ən balaca iştirakçımızdır. Nuray, mən buyum atamla, anamla. Adları çəyə, adları? Gülə Əkbərim atdım. Yaşayırıq, qoxuyurdum. Yaşadıb, canlandırıb biz arzuları. Burada bitiririk biz çox romanlarım. Yaşadıb canlandırıb biz arzuları. Burada bitiririk biz çox romanları. Gel bura Günür, bu de mənim duet ortağım. Bəli. Necə Əbdülxaliqlə mahnı oxumaq? Yaxşı. Hə. Özü məni seçib, bax, deyib ki, ancaq Əbdülxaliqlə. Can. Əbdülxaliq bu gecəyə balaca qızı ilə gəlib. Nədir adın? Mədinə. Baban nasıl var mısın, çox sevirsən? Son, doğum gününə. Nə mahnısı? Doğum gününə. Xalid, Mədinənin müğənni olmağına etiraz etməzsən? Yo, sən belə suallara vermə uşağa. Yəni, mən evdə də onu təbliğatına aparmıram. Və təbiidir ki, bizim müğənni olmasın da, yəni başqa sahədə olsun. Həkim xoşlayaram qadına, həkim və müəllimə. Köşkündə Quran sən dağında ki bir uşağı sevindirmək bu hər bir mənə elə gəlir ki insanın borcudur. Necə ki biz onları tərbiyə edərik, hansı mahnıları qulağa astırarıq, oxutdurarıq, elə də gələcək bizi gözləyir. Çox inanıram ki bizi parlaq gələcək gözləyir. Diskdə yer alan bütün müğənnilər yəni özümdən biraz demək ki, üçün yəni sövqlü ifaçılardır və uşaqlara doğrudan yaxşı mənada onların gələcək taleyərində kömək olacaq bu proyekt. Nuray indi qoy özü desin də, yaxşı oldu, Nuray bir yerdə oxudu. Həl.
onları öğretmek, onlara örnek olmak, onların müəllimi olmak çok bize hoşdur. Elə bir proses çok maraqlı keçdi, çok hoşuma gəlir. Biz de Ülviye ve Bəbir Bəbirlilerin bu mənəm layihələrini alqışlayır, onlara uğurlar arzulayırıq. Kino aləmindən daha bir şad xəbər. Rejissor Ramil Ağasıyevin melodrama janrında çəkdiyi filmin təqdimatı oldu. Son vaxtlar yerli filmlərimizin çəkilişində canlanma var. Əsasən də komediya janrında çəkilən kinolarımızın təqdimatı keçirilir. Bu dəfə isə melodram janrında çəkilən filmin təqdimatı oldu. Mən çox sevinirəm ki, Azərbaycanda doğrudan da kino sahəsində inkişaf var. Demək olar ki, hər həftə burada, bu zalda hansısa bir yeni kinonun təqdimatı olur. Bu özü bir irəliləyişdir. Hələ ki, izləməmişəm. Arzuların ardınca adlanır film. Ramil Ağasıyevin filmidir. Tanıyıram, dostumuzdur. Film 16 yaşdan yuxarı insanlar üçün nəzərdə tutulub. Görəsən filmin qəhrəmanları, tamaşaçıların filmi necə qarşılayacağından narahatdır? Qınamağı bir kənara qoymaq lazımdır. Tək bundan söhbət bizim filmdən yetmir. Digər filmlərə də nəzər yetirəndə hər kəs nəsə bir iş görməyə çalışır. Azərbaycan kinosu üçün nəsə bir şey eləməyə çalışır hamımız. Onu mən düşünmürəm, çünki bilmirəm necə olacaq. Təbii ki, hər kəsin xoşuna gələ də bilməz, hər kəsin xoşuna gəlməyə də bilməz. Bu real bir şeydir. Amma yenə deyirəm, bu filmə biz ürəyimizi qoyduq, bu filmi biz çox istədik. Ssenarini oxuyanda da şəxsən öz adımdan deyirəm ki, mən üçüncüdə artıq o ssenarini yaşadım. Ona görə bıraxıram tamaşaçılara, inşallah yaxşı olar. Kinonun quruluşçu rejissoru Ramil Ağasıyev, ikinci rejissor isə Asif Rəhimovdur. Bəs rejissorlar necə? Tamaşaçılardan necə rəy gözləyir? Valla hələ bilmirəm nə cür... çox həyəcanlıyam. Yəni, bilmirəm nə cür qarşılanacaq. Çünki özüm öz işimə qiymət vermək çətindir. Yəni, mən artıq bu filmi bir 100 dəfə baxmışam. Hal-hazırda, indiki məqamda tamaşaçılar belə deyək, filmləri seçir. Yavaş-yavaş artıq bu mərhələ başlayıb. Bir neçə dövrdən sonra mən inanıram ki, artıq insanlar, tamaşaçılar öz rejissorlarını seçəcəklər. Ramil bəy, öyrəndik ki, baş rolu xanım sənətçilərdən birinə təklif etmisiniz. Kimə? Misal üçün, deyin. Kimə? Deyin də bilim bu. Mən bilmirəm axı kimə zəng eləmişəm. Mən şəxsən heç kimə zəng eləməmişəm. Ramil üzlə mənə zəng eləmişdi məhz filmə görə. Ola bilsin bu filmə görə, amma bilirəm ki, filmə görə ola bilsin. Zəng eləməmişəm. Yazmışam ki, mən istəyirəm gəlib baxasan ki, sənə uyğundur mu? Film üçün. Yo, məhz bu film üçün. Yəni fikrimdə var idi ki, bir ona da baxım. Çünki qızı biz çox axtardıq. Bəs nə səbəbdən Günay xanım filmə çəkilmədi? Yox, işləri var idi. Biz Günay xanımla çoxdan tanışıq. Kinoda oyunçulardan cəsarət istəyən bəzi kadrlar var. Filmin qəhrəmanları necə oldu ki, bunlara razı oldu? Onların elə bir çərçivə salmışdım ki, onlar artıq filmdə sevgili idilər. Yəni, filmdə həqiqətində bu arzuyu da o kamil idi. Ziya Yazarina deyildi. Üstündən bir həftə keçəndən sonra yəni, filmi çəkdik, qutardıq. Ziya zəng eləyib mənə telefonda ağlayırdı ki, mən bacarmıram. Mən elə haldayım ki, mən çıxa bilmirəm ondan. Ziya görüşdü, belə deyək də, bir-iki həftə yəni, biz söhbətlər apardıq ki, Ziya o atmosferdən çıxsın. O çox çətin bir şeydir. Əgər insan Ziya peşəkar deyildi ya, yəni, onu texnika eləmirdi, onu hiss üzərində eləyirdi. Aktorlar, peşəkar aktorlar onu texnika eləyirlər, yəni hissləri texnika verirlər. Amma bunlar peşəkar deyildilər deyə hiss üzərində gedirdi. Ona görə də daha çox hisslərinə qapılmışdılar. Sevgi hissi həyatda da davam eləyir. Mənə elə gəlir ki, davam eləyir də. Bəs bizə müsahibələrində dost olduqlarını dedilər. Yox. Yaxşı dostum. Yaxşı dostum. Çox yaxşı dostlarım. Səni ürəyimə yazım yasinim. Mənim dostumusan, yoxsa sevgilim. Türklərdə olur. Türklərdə olur. İkizlədirlər də, amma... Yəni, mən daha yaxından tanıyorum və bilirəm ki, istər davam edir.